Kanalımıza müraciət edən sahibkarlar bildirirlər ki, mərhum Prezident Heydər Əliyevin tapşırığı ilə 1994-cü il 14 noyabrda Sumqayıt Şəhər İcra Hakimiyyəti tərəfindən imzalanmış 933-cü saylı sərəncama əsasən Şərq Bazarı Ticaret Mərkəzində sahibkarlara yer ayrılıb və sərəncamın həyata keçirilməsi Şərq Bazarının sahibi Rəşid Babayeva həvalə edilib. Bunun nəticəsində 66 sahibkar öz obyektlərini inşa edib və mülkiyyət sahibi olduqlarına dair bunu təsdiq edən protokol alıblar. Lakin sahibkarlar iddia edir ki, 2010-cu ildə Rəşid Babayev onların mülkləri də daxil olmaqla ətrafyanı sahiləri də birləşdirərək özəlləşdirib. Bundan xəbər tutan vətəndaşlar Sumqayıt Şəhər İnzibat İqtisad Məhkəməsinə müraciət ediblər. Həmin zaman sahibkarların mülkiyyəti təsdiqlənib. Əmlak Komitəsi də öz növbəsində sahibkarların haqlı olduğu qərarını verərək Rəşid Babayevin öncəki sənədlərinin yenilənməli olduğunu bildiriblər. Lakin vətəndaşlar iddia edir ki, bu qərara baxmayaraq Rəşid Babayev köhnə sənədlərlə özəlləşdirdiyi mülkləri idarə etməyə çalışır. Təfərrüatlar video reportajda. Mənə məxsus burada 36 nömrəli mağaza məxsus idi. Həmin mağazanı Heydər Əliyev hakimiyyətə gələndə onun tapşırığı ilə ölkədə deməli büdcənin aşağı səviyyədə olması ilə bağlı bütün rayonlara göstəriş vermiş ki, hər bir rayonda sahibkarlığın inkişafı ilə bağlı köməkli göstərsin insanlara. O cümlədən də Sumqayıt şəhərində 933 saylı 14 noyabr 94-cü ildə 933 saylı icra hakimiyyət tərəfindən sərəncam verildi ki, Şərq bazarının istifadəsində olan ərazidən sahibkarlara yer ayrılsın və onlara mülkiyyət baxımından mülkiyyət sahibi olmaq üçün yer ayırıb şərait yaradılsın. Beləliklə də biz gəldik. Həmin sərəncamda da qeyd olunurdu ki, bu sərəncamın həyata keçirilməsi Şərq bazarının rəhbərliyi Rəşid Babayevə tapşırılsın. İndi maraqlı məqamdır ki, bu Rəşid Babayev bu cahil insan. Elə başa düşürdü bəlkə bu Şərq bazarı onun atasından qalmadı və bugünkü gündə də mən başa düşdüm. Və cəmaatı sahibkarları ətrafına toplayaraq hər bir kəsdən ərizəsini aldı və hər bir kəsə həmin o verilmiş 933 saylı sərəncama uyğun çəkilmiş cəmaatın özlərinin layihə çəkilişi üçün ödədiyi hər birinin 25 min manat ödədiyi layihəyə əsasən hər bir kəsə ayrıcana mağaza ayrıldı. Bütün bunlara baxmayaraq həmin sahibkarlar 94-cü ildə aldığı həmin ərazini, həmin yeri öz şəxsi vəsaitləri hesabına inşa elədilər. O cümlədən də mən də və 94-cü ildə inşaya başlayan həmin bu obyekt 96-cı ildə başa çatdı və 97-ci ildə Rəşid Babayevdən ümumi bazarın demək ümumi iclasından hər bir kəsə protokoldan çıxarış verildi. Və o həmin çıxarışlar bu dəqiqə əlimizdədir. Həmin çıxarışlarda qeyd olunur. Verilir Məmmədov Yusif Kərimoğluna. Ondan ötürü ki 936 nömrəli mağazanı 933 saylı sərəncama əsasən yerini alıb və inşa öz şəxsi vəsaitimi inşa eləyibdir. Eyni ilə də mən bu dediyim sözlər 66-ya şamildir. Həmin 66 sahibkar hamısı bir nəfər kimin öz vəsaiti hesabına burada inşa elədi və mülkiyyət sahibi oldular. Ondan sonra həmin Rəşid Babayev 97-ci ildə ayıldı ki, artıq cəmaat mülkiyyət sahibidir, hamı çıxarışla təmin olundu BT tərəfindən və getdi Əmlak Komitəsindən həmin bu ərazidə olan iki dənə korpusun biri durur, ikincisi sökülübdür. İcra hakimiyyət tərəfindən sökülübdür. Niyə bilmirəm. Həmin bu iki dənə korpusu getdi Əmlak Komitəsi tərəfindən aldı kollektivi ilə birlikdə. Ondan sonra kollektivin də ətrafından buxarlandıraraq Afət Həsənova deyən bir nəfər xanımla ümumi deməli özlərinə ticarət mərkəzi yaratdılar. Eri saçlı şirkəti ticarət yaratdılar. Ticarət mərkəzi yaratdılar. Xülasə 2010-cu ildə Rəşid Babayev həmin bu bizim mağazaların tutduğu ərazini və özünün aldığı obyektlərin ərazisini 2010-cu ildə komitə ilə deməli birbaşa ünsiyyətə girərək və getdi həmin ümumi ərazini özəlləşdirdi. Hətta burada ümumi ərazini mən niyə qeyd edirəm? Ona görə ki, Üzeyir Hacıbəyov küçəsi var, mikrorayona gedən Dalan küçəsi var hər iki tərəfdə. Həmin Dalan küçələr daxil hamısını qatdılar ümumi Şərq bazarının ərazisinə və özəlləşdirdi. 2010-cu ildə biz bunları belə gördükdə biz kollektiv olaraq müraciət elədik. 44 nəfərimiz müraciət elədi məhkəməyə. O 22 nəfər niyə müraciət eləmədi? Ona görə ki, müharibədə olanlarımız oldu, başsız ailəsi başsız olanlar oldu, əlində kupçası olan oldu və qanun ailəliyinə yapışdı müraciət eləmədi və dedi ki, gələcəkdə mənim özüm mülkiyyətimdir və qanunu olaraq tikmişəm mənimdir. Beləliklə 22 nəfər qoşulmadı. Amma 44 nəfər Sumqayıt Şəhər İnzibat İqtisad Məhkəməsinə müraciət elədi. İnzibat İqtisad Məhkəməsinin verdiyi 1191 saylı haqq qərarı apellyasiyada təsdiqləndi. Apellyasiyadan getdi Ali Məhkəmənin plenumunda təsdiqləndi. Və Rəşid Babayev hətta plenuma qədər çıxdı, müraciət elədi. Onun heç bir müraciəti qəbul olunmadı.
və bir mənalı yazıldı ki, sənin müraciətin heç bir əsası olmadığı üçün qəbul olunmur. Beləliklə, həmin 44 nəfərin mağaza altı və mülkiyyətləri təsdiqləndi ki, bunlarındır. İndi bütün bunlara baxmayaraq, komitə tərəfindən həmin bu 1191 sayılı məhkəmə qərarı qanunlu qüvvəyə minəndən sonra biz müraciət elədik komitəyə, Əmlak Komitəsinə. Əmlak Komitəsinin sədri bir mənalı 47 sayılı sərəncam qəbul elədi. Həmin 47 sayılı sərəncamda deyilir. Bütün sənədlər var, onları mən sizə təqdim eləyəcəm. Bir mənalı deyilir. Rəşid Babayevə verilən filan tarixli, filan nömrəli alqı-satqı müqabiləsi, filan tarixdə filan nömrəli çıxarış qismən ləğv olsun. Və Rəşid Babayevə də məktub göndərildi ki, həmin 13 Mart 2093-cü ildə. Ki, sən sənədləri təqdim elə Sumqayıt şəhər BT-sinə, onlar təzələnsin. Bugünkü günə qədər də Rəşid Babayev həmin sənədləri əlində saxlayır və təqdim eləmir. Bir mənalı şəkildə köynə sənədlərindən at oynadır. Bütün bunlara baxmayaraq, Rəşid Babayev bugünkü gündə icra hakimiyyəti ilə ünsiyyətdədir. Onunla ünsiyyətə girib və bugünkü gündə gəlmişsiniz, indi xahiş edirəm, bundan hamısını çəkiliş eləyəsin. Mağazaların yerini, hamısını öz ərazisinə salıb, təzdən buranı hasarlayır və bir mənalı o, belə deyək də, onun fikrindən, niyyətindən belə çıxır ki, ərazi onundur, cəmaat gedib ondan müqavilə bağlamalıdır. İndi mən bir şey də vurğulayım. 2017-ci ildə, 16-cı ildə icra hakimiyyəti belə bir qərara gəldi ki, yəni yeni təyin olunmuş icra kimi, yəni Zakir Fərəzov. Güya şərt bazarı yararsız vəziyyətdədir, ya şərt bazarı sökülməlidir və yenidən tikilməlidir. Bununla bağlı birinci söküntü başladı 66 sahibkarın mağazasından. İndi sual olunur. 66 sahibkarın mağazası birinci növbədə əsaslı tikinti idi. Bu niyə sökülməli idi? Bu sualın cavabını bilmirik. Bu mağazaların söküntüsü ilə bağlı Azərbaycan Respublikasının Nazirlər Kabinetinin heç bir məlumatı yoxudur. Heç bir o Nazirlər Kabineti tərəfindən heç bir əsas yoxudur. Əsas olmadan heç bir məhkəmə qərarı yoxudur. Olmaya-olmaya ekskavatoru gətirib bütün YouTube-da bütün kanalların hamısı çəkilişi var, hamısında da var. Onları açıb baxa bilərsiniz. Qeyri-qanuni mağazaların hamısını söydülər. Ondan sonra gördülər cəmaət sakit dayanmır. Cəmaatı sakitləşdirməkdən ötürü gəldilər hər bir mağaza sahibinin adına, familiyasına və mağazanın nömrəsinə qədər qeyd eləyərək hər bir kəsə zəmanət məktubu verdilər. Güya burada yenidən bazar tikiləcək, güya həmin bazar tikiləndə cəmaatın yeri təzdən bərpa olacaq, özünə qaytarılacaq. İndi sual olunur, Azərbaycan Respublikasının hansı qanununda görülüb, yazılıbdır ki, sahibkara dövlət tərəfindən mağaza tikilib, mağaza bağışlansın, belə bir şey adı görülüb. Bütün bunlara baxmayaraq biz indi 2016-cı ildən küçələrdə həmin bu sahibkarların bir qrupudur, hamısı bura gələ bilmir. Bəziləri müharibədə dünyasını dəyişən var və bəziləri müharibədə veterandı, ümumiyyətlə, əlildir, şikəstə evindən çıxa bilmir. Bu mübahisələr başladıqca gündən günə sahibkarların vəziyyəti gündən günə ağırlaşırdı. Sonra isə gəlib mağazaların qabağını hasara aldılar, bir il müddətində saxladılar. Sonra isə gəlib dedilər, mağazalar sökülməlidir, burada abadlaşma işi getməlidir, şəhər gözəlləşməlidir. Biz də dövlətimizə, dövlətçiliyimizə inandı. İcra hakimiyyəti tərəfindən hər bir sahibkara zamanat məktubu verildi ki, mülkiyyəti sökülecəkdir. Müasir üslubda ticarət mərkəzi tikilir, hər birizə 18 kvadrat metr təmirsiz mağazalar veriləcəkdir, təmirini özünüz eləsiniz. Biz də dövlətimizə, dövlətçiliyimizə inandıq. Ona görə mağazaları boşaltdı, mağazalarımızı söktülər. Və bildirdilər ki, qısa bir vaxtda mağazalar tikiləcəkdir. Uzaq vaxtı 8 aya, 1 ilə bir tərif dözün, tikib müasir üslubda mağazalar olacaq, hər birinizi mağazalarınızdan təmin eləyəcək. Bu söhbət olub 2017-ci ildə. Bu söhbət olub 2017-ci ildə. Ondan sonra o respublikamızda o dövlət qurumları olmadı ki, biz müraciət eləməyək icra hakimiyyətinə, prezident aparatına, nazirlər kabinetinə, əmlak komitəsinə, Respublika Şəhər Salma Komitəsinə, hər bir yerə müraciət elədi. Hərdən bir təşkilata göndərdilər ki, gedin oraya, gedin bura, gedin bura. İndiyə kimi qalmışıq bu cür. Biz işləyirdik, dövlətə vergi ödəyirdik, pensiya fonduna pul köçürdürdük. İndiki mağaza sahibkarların əksəriyyəti pensiya yaşına çatmış insanlardır. Pensiya yaşı isə 2017-cidən qaldırılıb 65-ə. Şəxsən mən 63 yaşım var, indiyə kimi pensiya ala bilmirəm. Çünki 65-ə qaldırıblar. Heç bir yerdə işə götürmürlər ki, qocası. Hara gedirik?
bizim sözümüzə baxan yoxdur. İcra hakimiyyəti bizi aldatdı. Tökdü özü o aparatın işçiləri bura. 2017-ci ildə aparatın işçilərini tökdü bura. Hamısı buradaydı. Elə hamı bizə deyirdi ki, tikəcək yaxşı olacaq, belə olacaq. Qoyun çökək buranı. Tikib verəcək isə müasir üslubda belə olacaq. 9-un yerinə 18 elə bizim özümüzün hərəmizin 18 kvadratımız qayda qanunla var idi. Çökdülər. Heç nə də vermədilər. İndi də ora gedirsən, heç sayə salan da yoxdur. Əlimizdən nə gəlir ki? Əlimizdən gəlir ki, gedək tələb eləyək. Tələb də eləyirik, baxan yoxdur. Heç qəbul eləmirlər də. Ya bir dənə ya şöbə müdürü gəlir, ya ticarətə baxan biri gəlir, nəsə deyir. O da ki, sözləri söz deyil. Ya belə deyirlər, yaxşı olacaq, yaxşı olacaq. Bu 4 ildir, 5-ci ilə keçir, belə yaxşı olacaq. 66 sahibkarlardan biri. Və əlimizdə qeydiyyat vəsiqəsi olan mağazalarımızı gəlib güclə, yəni heç bir qərar olmadan icra hakimiyyətinin başçısı özü gəlib burada durmaqla söktürdü. Və bizə də qərar verildi ki, kağız verildi ki, sizin bu mülkünüzü tikəcəyik. Yaxşı, bunu mən başa düşdüm. Ancaq biz indiyə kimi 4 ildir, 4-cü 5-ci ildir, hələ heç bir irəliləyiş görmürük. Əksinə daha da bizim yerlərin zəbt olunmasını görürük. Ona görə də bütün dövlətlərdə, eləcə də Azərbaycanda mülkiyyətin qarantı bizim prezidentimizdir. Mən ona üzümü tutub deyirəm ki, yoldaş prezident, biz sizə səs vermişik, sizi prezident seçmişik ki, bizim arxamızda durub, bizim sənədli evimizi, eşiyimizi, mülkümüzə siz qaransınız, siz müdafiə eləməlisiniz. Ona görə də mən çox xahiş edirəm ki, buna bir sərəncam versin və öz bəhrəsini görsün. Bu millət burada 66 deyil, orada 300-400 nəfər adam buradan çörək yiyirdi. Hər ailədə 4 nəfər, 5 nəfər. Burada işçiləri var, burada bunun yük daşıyanları var. Yəni, böyük bir kollektiv idi bu. Və bunların hamısını ac qoymaq olmaz ki. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.